Dağlıq Qarabağ münaqişəsinin nizamnamasında Rusiya həmişə fəal vasitəçilik mövqeyi tutub. Bu sözləri Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko RIA Novosti agentliyinə müsahibəsində deyib. Bu, uzun sürən münaqişənin həllində tərəflərə kömək etmək qeyd-şərtsiz xarici siyasət prioritetlərimizdən biridir. Qarabağ məsələsi Rusiya Prezidentinin Xarici İşlər Nazirinin daim diqqət mərkəzindədir, deyə Andrey Rudenko bildirib. Onun sözlərinə görə, Rusiyanın səyləri ilə 2008-ci ildə Moskva bəyannaməsi qəbul edilməsi mühüm addım olub. Nazir Mavini ölkəsinin Fransalı və Amerikalı tərəfdaşları ilə sıx təmasda vasitəçilik missiyasını həyata keçirdiyini də xatırladıb. Bildirib ki, 2019-cu ilin aprelində Sergey Lavrovun təşəbbüsü ilə Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşündə bir sıra təkliflər irəli sürülüb. Bu təkliflərin bir qismi həyata keçirilib. Sərhəddə və təmas xəttində vəziyyət nisbətən sakit olaraq qalır. Yerevanla Bakı arasında rabitə xətti var. Jurnalistlərin qarşılıqlı səfərləri həyata keçirilib. Əsirlikdə olan Zavin Karapetyan və Elvin İbrahimov geri qaytarılıblar. Digər məhkumlarla bağlı iş davam edir. Beynəlxalq Qırmızı Xaç Komitəsi bu prosesə cəlb olunub. İnanırıq ki, bütün bunlar tərəflərin əhalini sülhə hazırlamağa yönəlmiş konkret addımlar atmaq niyyətindən xəbər verir. Bu, xüsusilə Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin Cenevrədəki son iclasında da müzakirə edilib. Tərəflər güzəşli həll axtarışlarını davam etdirməyə hazır olduqlarını bəyan edirlər. Bu əhval-ruhiyyəni dəstəkləyirik. İşin davam etməsi üçün əsas da siyasi iradə nümayiş etdirməkdir.